Vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Nəriminin qətlində şübhəli bilinən İlkinlə bağlı yeni məqamlar ortaya çıxıb. İlkinin bacısı mətbuata açıqlama verib, o iddia edir ki, qardaşı dindirilmə vaxtı işgəncəyə məruz qaldığı üçün o cür ifadələr verib. Ancaq prokurorluq bu iddianı rədd edib. 10 yaşlı Nərmini öldürməkdə şübhəli bilinən İlkinlə bağlı yeni məlumatlar ortaya çıxıb. Kənd cəmaatı İlkinin Nərmini qətlə yetirməsinə inanmırlar. Hətta Nərminin atası Şərif Quliyev İlkinin həbs olunmasına baxmayaraq deyib ki, qatilin tapılmasını istəyirəm. İlkinin bacısı BBC Azərbaycana verdiyi müsahibəsində maraqlı nüanslara toxunub. O, qardaşının bu əməli törətdiyinə inanmır. Deyir ki, qardaşıma işgəncə olunub, buna görə də bu cür ifadələr verərək cinayəti etiraf edib. Onun sözlərinə görə ekspertiza ondan qardaşının xəttini tanıyıb tanımadığını soruşub. Kağıza baxanda isə o, ifadəni yazanın qardaşı olmadığını deyib. İlhamə Süleymanovanın sözlərinə görə xətt İlkinin xətti olmayıb. Müstəntiqə bunu deyəndə isə onun üstünə qışqıraraq deyib ki, səsini kəs, yoxsa səni də qardaşının yanına salaram. İlkinin bacısının sözlərinə görə ailə üzvləri Nərminin saxlandığı deyilən otağa və evdəki ərzaq anbarına 40 gün ərzində bir neçə dəfə daxil olub və müxtəlif əşyalar götürüb, ancaq orada gizlədilən heç nə görməyiblər. İlhamə Süleymanova deyir ki, qardaşının heç bir psixoloji problemi olmayıb, əsəbləri yerində sakit insan olub və kənd cəmatı arasında hörmətə sahib olub. Deputatlığa namizədlərin siyasi açıqlanıb. Siyahıda ən gənc namizədin 19, ən yaşlının isə 82 yaşı var. Xatırladım ki, bu siyahı tez-tez yenilənir. Mərkəzi Seçki Komissiyası 2020-ci il fevralın 9-una təyin edilmiş, parlament seçkilərində qeydə alınmış namizədlərin ilkin siyahısını açıqlayıb. İndiki siyahıya əsasən ən yaşlı namizədin 82 yaşı var. Bu, 116 saylı Qəbələ seçki dairəsində namizədliyini irəli sürən Fəttah Heydərovdur. O, bir tərəf olaraq namizədliyini irəli sürüb. Deputatlığa iddialı olan namizədlərin ən gəncinin isə 19 yaşı var. Ömər Elşən oğlu Mirzəzadənin ən gənc namizəd olduğu üzə çıxıb. 2001-ci il təvəllüdlü Ömər Mirzəzadənin namizədliyi 46 saylı Şirvan seçki dairəsindən qeydə alınıb. O, hazırda tələbədir. Digər 19 yaşlı namizəd isə Nihat Vasif oğlu Veysovdur. 2001-ci il təvəllüdlü Nihat 13 saylı Xəzər Pirallah seçki dairəsində namizədliyini irəli sürüb. Xatırladaq ki, bu siyahı mütəmadi olaraq dəyişir. Nə deyək, hər kəs üçün xeyirli olsun. Murad Dadaşov demişkən, kim ki fərasətini göstərsə, keçib oturacaq parlamentdə. Bu arada, deputatlığa namizədlərin ödənişli seçki qabağı təşviqatına qoşulan kivlərin siyahısı açıqlanıb. Siyahıda televiziya kanallarından yalnız İctimai Televiziya və Radio Yayımları şirkətinin adı yer alıb. Beləliklə, deputatlığa namizədlər İctimai Televiziyanın efirində 1 saniyə çıxış üçün 65 manat ödəməli olacaqlar. Milli Məclisə seçkilərdə deputatlığa namizədlərin ödənişli seçki qabağı təşviqatına qoşulan kivlərin siyahısı açıqlanıb. Siyahıda televiziya kanallarından həmişəki kimi İctimai Televiziya və Radio Yayımları şirkətinin adı yer alıb. Milli Məclisə seçkilərdə ödənişli seçki qabağı təşviqat aparması üçün İctimai TV-nin efirində deputatlığa qeydə alınan namizədlərin və ya onların səlahiyyətli nümayəndələrin çıxışının bir saniyəsi minimum 22 manat, bir saniyə efir vaxtının maksimum qiyməti isə 65 manatdır. İctimai radioda isə bir saniyəsi minimum 7 manat, bir saniyə efir vaxtının maksimum qiyməti isə 25 manatdır. Efir vaxtının qiymətləri həftənin günləri və saat fərqlərinə görə dəyişir.
Parlament mövzusu ilə davam edək. Parlamentin buraxılmasına baxmayaraq, Konstitusiya Məhkəməsinin müvafiq qərarına əsasən Milli Məclisdə yeni çağırış fəaliyyətə başlayana dək hazırki deputatların səlahiyyətləri saxlanılıb. Buna görə də onlar hər ay 1732 manat əmək haqqı və 720 manat deputat fəaliyyətinin təmin etmək üçün müavinət alırlar. Hətta deputatlara bayram mükafatları belə verilir. Parlamentin buraxılması və növbədən kənar seçkilərin təyin olunmasına baxmayaraq, Konstitusiya Məhkəməsinin müvafiq qərarına əsasən Milli Məclisdə yeni çağırış fəaliyyətə başlayana dək hazırki deputatların səlahiyyətləri saxlanılıb. Hazırda deputatların statusu saxlanıldığından onlara nəinki tam həcmdə əmək haqqı, deputat fəaliyyətinin təyin olunması ilə bağlı müavinət də verilir. Bu barədə Vəhdət Partiyasının sədri, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Tahir Kərimli məlumat verib. O deyib ki, deputatın fəaliyyəti təkcə Milli Məclisin plenar iclasları ilə məhdudlaşmır. Parlamentin buraxılmasına baxmayaraq, deputat yenə də seçicilərinin şikayətlərinə baxmalıdır, onlara cavab verməlidir. Hazırda deputatlara 1732 manat əmək haqqı və 720 manat deputat fəaliyyətini təmin etməkdən ötürü müavinət verilir. Hətta keçən il Həmrəlik günü və Yeni il bayramı münasibəti ilə əlaqədar deputatlara 720 manat pul mükafatı da verilib. Ömrü çiçək qədər oldu, sevinc oldu, kədər oldu, nə tez gəldi, gedər oldu, kimdən küsdü cavanlığım, deyən xalq artisti deputat Zeynəb Xanlarova yenidən cavanlıq edərək 83 yaşında illər sonra Azərbaycanda konsert verəcək. Deputat kimi bu xalqa nə qədər xidmət edə bilib deyə bilmərəm, amma bir sənətkar kimi xidmətləri kifayət qədərdir. Deyərdim ki, parlamentin buraxılması həm də Zeynəb xanımı üçün illər sonra yenidən oxuyacaq. Azərbaycan üçün 83 yaşında canlı oxuyacaq. Bu arada konsertin biletləri artıq satışdadır. Ömrü çiçək qədər oldu, sevinc oldu, kədər oldu. Neçin gəldi, gedər oldu, kimdən küsdü cavanlığı. SSR xalq artisti Zeynəb Xanlarova 12 il sonra yenidən Azərbaycanda solo konsert verəcək. Bakı Konqres Mərkəzində baş tutacaq konsertin təşkilatçısı bir çox böyük layihəyə imza atmış Pitchline və Kevin's Group şirkətidir. Bu barədə konsertin təşkilatçıları məlumat verib. Onların sözlərinə görə, konsert 2020-ci ilin 18 mart tarixində keçiriləcək. Gözlənilən konsertin biletləri artıq satışdadır. Xatırladaq ki, Şərəf və Şöhrət Ordenli Zeynəb Xanlarova sonuncu dəfə 2008-ci ildə Heydər Əliyev Sarayının əsaslı təmirindən sonraki açılış münasibəti ilə konsert vermişdi. Ürəyimdə buz bağlayıb dolmuşsan, yenə səni mən unuda bilmirəm. 2019-cu ilin yekunlarına dair keçirilən müşavirədə Prezidentin Maliyyə Naziri Samir Şərifova sona kimi qulaq asmağa hövsələsi çatmadı. Çünki Samir Şərifov hər zamanki kimi suallara dolayı yollarla cavab verir. Prezident ona konkret olmağı, uzun-uzadı leksiya danışmamağı deyib. Dünən Prezident İlham Əliyev 2019-cu ilin yekunlarına həsr olunmuş müşavirə keçirib. Müşavirədə Maliyyə Naziri Samir Şərifov hesabat verib. Bu zaman dövlət başçısı nazirdən xarici borçların azalması üçün nə qədər vəsaitin nəzərdə tutulduğunu soruşub. Samir Şərifov isə sualı konkret cavab verə bilməyib. Bu zaman Prezident nazirə irad tutaraq, mən sadə sual verirəm, sən isə başlayırsan leksiya oxumağa deyərək ondan cavabı konkretləşdirməsini tələb edib. Eyni zamanda dövlət qurumlarının Onlar aydındır, yəni 17-12%. Yəni bu il nə qədər vəsait nəzərdə tutulur? Mən sadə sual verirəm, sən başlayırsan. 1.7 milyard manat məbləğində. 1.7. Bəli, 1.7 milyard manat məbləğində bizim deməli və hansı səviyyə düşəcək onda? Nəzərdə tuturuq ki, cənab prezident, biz bu il bəzi tədbirlər görsək, əsasən də söhbət nədən gedir? Sizə məruzə olunduğu kimi biz bəzi daha deməli, baxalı borcları daha ucuz borclarla əvəz etmək istəyirik. Ukraynaya məxsus sərnişin təyyarəsinin İranın havadan müdafiə sistemi tərəfindən vurulması ilə əlaqədar bir neçə nəfər həbs olunub.
təyyarənin qara qutusu isə Fransaya göndərilib. İranın Tehran vilayətinin Paran şəhəri yaxınlığında yanvarın 8-də Ukraynaya məxsus sərnişin təyyarəsinin İranın havadan müdafiə sistemi tərəfindən vurulması ilə əlaqədar bir neçə nəfər həbs olunub. Bunu İranın məhkəmə sisteminin sözçüsü Qulam Hüseyin İsmaili bugün mətbuat konferansında deyib. İsmailinin sözlərinə görə bu şəxslərin dindirilməsi və məlumatların araşdırılması davam edir. O əlavə edib ki, təyyarənin qara qutusu İran və Ukrayna mütəxəssislərindən ibarət heyət tərəfindən Fransaya aparılıb. Məhkəmə rəsmisinin sözlərinə əsasən, qara qutunun oxunması ilə məsələ daha da aydınlaşacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.